Bismillahirrahmanirrahim. Bismillahirrahmanirrahim ve bihî nestaîn. Rabbishrah lî sadriy ve yessir lî emrî ve hlul 'uqdatan min lisânî yafqahu qawlî. Allah'ın salamı olsun siz aziz, değerli, muhterem bizi izleyen tamaşaçılarımıza. Allah'tan dilek ettiğimiz duaları qıldığımız namazları, tutduğumuz orucuları və qəlbimizin dərindliyində olan həzətlərimiz ki, yenilmaz qüvvət-qüdrət sahibi olan Allahımıza bəllidir, söyləməyə ehtiyac yox. Onları bizdən qəbul etsin. Bir daha Rəbbimizə sonsuz həmdələr, sənalar, şükürlər olsun ki, sizinlə yenidən ilahi rəhmət proqramında Ramazan söhbətlərini davam etməyi boynumuza minnət qoyaraq nəsib etdi. İnanın, biz bunun şükrünü Rəbbimizə nə qədər istəsək ki, qaytaraq şükründən belə acizik. Və bu gün sizinlə peyğəmbərimizin Ramazan ayının gəlişi ilə söylədiyi xutbənin davamını edirik bildiyimiz kimi peyğəmbərimiz mübarək Ramazan ayının gəlişi ilə tarixi bir çıxış etmiş, tarixi bir xutbə möizə etmiş. Bu gün sizinlə həmin xutbənin bu cümləsi üzərində və ətrafında danışacağıq ki, peyğəmbərimiz üzünü insanlara tutaraq ya eyühan nas ey insanlar Man hasana minkum fi hadha ash-shahri khulquhu khanahu khana lahu jawazan kane ala as-sirati yawma tadhillu fihi al-aqtam ey insanlar sizlərdən kim bu ayda öz əxlaqını gözəlləşdirərsə bu əməlinin mükafatı qiyamət günü ayaqların güdrədiyi bir gündə siraddan onun rahat keçməsi üçün bir qəbz olar, bir icazə keçməsi üçün icazə bir kağızı əlində olar. Çalamın elə mahiyyəti, onun dolğunluğu ilk tərcümədən bəllidir ki, men hasanə minkum fi haza şəhr xulqahu. Kim bu ayda öz əxlaqını, öz mənəviyyatını gözəlləşdirərsə kanəyə ləhü cəvazən ələ sıratə yəmə təzəllə fihi əqtam onun sıratdan keçməsi üçün bir qəbz icazə kağızı verirlər o gün bir gündür ki ayaqların büdrədiyi əsdiyi qoşduğu narahat olduğu bir gündür bəli bu rəhmet bərəkət məğfirət ayı məs bizim ruhi cəhətdən əxlaqa yiyələnməyimiz üçün uca Rəbbimizdən bizə lütf edilmiş bir ayədir. Necə ki peyğəmbərimizin elə dünyaya gəlişi, bəşəriyətə bəxş olunması əxlaqi keyfiyyətləri çatdırmaq idi. Qələm surəsi 4-cü ayədə innekələaləxulqin azim ya peyğəmbər, sən əzəmətli əxlaq sahibisən deyə söyləyir. Halbuki peyğəmbərimiz eyni zamanda həm də kamil ilm sahibi idi. Amma uca Rəbbimiz peyğəmbərimizi vəsf edərkən "İnnekə la alâ ilmin azim" əzəmətli böyük ilm sahibi sən deyə söyləmədi. Buradan biz bir mesajı not əldə etmiş oluruq ki, əxlaq elmi üstəlir. Təbii ki, elmi olmaq, savadlı olmaq daha gözəl. Elə məs İslamın Quranın ilk vəhi İqra bismirabbikellazi xalaq səni yaradan Rəbbinin adı ilə oxu. Elmə, savada, bilciyə dəyər verən və elə yaradılışı oxumaqla qiymətləndirən Rəbbimiz Təbii ki, bizə oxumağı tövsiyə edib, əmr edib. Amma bir şeyi unutmayaq. Əgər insan oxuduğu elm onun əməlində formalaşmırsa, yəni nəzəri cəhətdən bildikləri tətbiqdə özünü göstərmirsə, onun faydası olmur. Və məhz peyğəmbərimizə elm sahibi olması ilə yanaşı, İnəkəl ala xulqun azim sən böyük əzəmətli əxlaq sahibi sən deyilməsi elmin əməldə tətbiqinin təzahürü idi. Elmin əməldə göstərilməsi, çünki məsum imamlarımızın xüsusilə 6-cı imamımız İmam Cəfər Sadiq əleyhissalamın bu mövzuda belə bir ifadəsi keçir. Qala imamına sadiq əleyhissalam العالم بلا عمل كالشجر بلا ثمر altıncı imamımız imam cafer sadık Allah'ın salamı olsun ona bela buyurur ilminə əməl etməyən alim yəni əməlsiz alim bəhrəsiz ağaca bənzər əgər bir meyvə verən ağac əkmisənsə bar vermə mərhələsindədəsə sən bir il səbir edərsən bar verməzsə onu kəsib atarsan ya odun kimi istifadə edərsən. Yəni meyvə verən ağacın, məsələn, nar ağacının sən gözəlliyinə görə yox ki, məhsuluna görə, barına görə ekmisən də bu şam küçünar ağacı deyil ki, sən onun yaşlılığına görə əkəsən və yaşlılığı sənə hüzur bəxş eləsin. Meyvə verən ağacın gözəlliyi onun barında, məhsulunda, meyvəsində olduğu kimi insanın bildiklərinin əməldə tətbiq olunması görsənməsi onun gözəlliyidir. Digər çalamında Həzrət buyurur ki: Kälqusi bilavətər. Əmənsiz alim, elminə əməl etməyən alim oxsuz kamana bənzəyir. Məsələn sən ovçusansan, səyyatsansan, ovçusansan gözləyirsən pusqudasan, bir dəstə quş görürsən çöl qazı söylərdiyi gəlir bir dəstə. Sən çaman varındır amma oxun yoxdur. Ha o çamanın yayın ipin çək. Əgər ox yoxdursa hədəfə dəyərmi? Əsla dəyməz. Əgər nəzəri cəhətdən danışasan, əməldə tətbiq baxımından görsəməsə həmin o oxsuz çamana bənziyər. Və ya digər bir təşbih misal vörmüş bolsa, bir yerdə cadar-cadar susuzluqdan partlayıb aralanıb. Buludvar səs çüy yaradır, amma yağış yağmır. O fayda verməz. Bəzən ola bilər gözəl nitqi olsun, gözəl fəsahəti, bəlağəti olsun, rəvan axıcı danışığı olsun faydalı sözlər danışsın, amma dediyi sözə insan özü əməl etmirsə, onun sözü insanlarda, onu izləyən, dinləyən insanlarda təsir qoymur. Bunun bariz bir nümunəsi bir misal verim. Məsələn, üzr istəyirəm böylərimdən, e efirdə olduğumuzdan belə üzr istəyirəm. Misal olaraq, mən siqaretin mənfiliyi barəsində danışıram. Və özüm siqaret çəkə-çəkə danışıram. Sizcə bu nə qədər insanlarda təsirli ola bilər? Məsələn, siqareti yandırıb çəkə-çəkə deyirəm ki, əziz tamaşaçılar, mənə əziz, möhtərm olan insanlar, baxın, bu siqaret çox ziyanlıdır. Ata məsələn oğluna məsləhət eləyir. Oğlum bax, bunda bir fayda yoxdur məlumata acan o ata ziyan və zərər edir. Bunu çəkmə. Amma əgər bunu çəkə-çəkə deyirsə, sizcə atanın sözü ya bir alimin elməhlinin bu çəkə-çəkə dediyi söz qarşısındakı öz muxatəbinə xitab etdiyi insana nə qədər təsir edə bilər? Məlum məsələdir ki, qarşı tərəf ən azından bəsit ifadə ilə işləsə, digər əgər zərərli və ziyanlıdsa, nədən özünü çəkirsən? bəs nədən bunu özün edirsən? Demək, məs uca Rəbbimizin peyğəmbərimizə sən böyük əxlaq sahibisən deməsi məs buradan qaynaqlanır ki, o elmin əməldə tətbiqi idi. Elmin əməldə təzahürü idi. Ona görə peyğəmbərimiz ilç elə təbliğat metodlarında insanlarla ünsiyyətdə və insanları ilahi ədalətə, Allahın dininə, İslam'a dəvət edəndə bu ifadəni işlədərdi ki: İnnamə bu'istu li utammima makarəm al-axlaq. Mən uca Rəbbim tərəfindən göndərilmişəm, məb'us olmuşam ki, əxlaqi keyfiyyətləri tamamlayım. Yəni əslində insanın potensial olaraq iç dünyasında əxlaqi keyfiyyət var. Məsələn, uşaq uşaqçan həyalı olur. Yalan danışmaq onun fitrətində olmur. Zamanla insan o cür kablara, yalana da, böhtana da, o alədciliyə, günaha aləd olduğundan çevrilir. O səbəbdən məhz elə peyğəmbərimizin də bu ayın bu Ramazan Ayının gəlişi ilə bağlı söylədiyi xütbəsində: "Ey insanlar, mən hassanə minkum fi haza şehru xulqahu, əgər sizlərdən hər hansı biriniz bu ayda öz əxlaqınızı gözəlləşdirmiş olsanız, kana lahu cevazən alə sərāt yom tazillu fihil aqdam." Sirat körpüsündən o qədəmlərin ayaqların büdrədiyi bir vaxtı keçid üçün sizə bir qabz, bir kağız verirlər. Bəli, əziz tamaşaçılar, əməl tətbiq çox mühümdür. Buna bir kiçik bir olmuş peyğəmbərimizin həyatından misal örnək. Peyğəmbərimiz məscidə gələrkən həmişə o gəldiyi vaxtı bilən məscidin qonşuluğunda yaşayan bir yahudi qadını həmişə peyğəmbərimizin yoluna zibil atar və Cəsavətli, xoşa gəlməz nələr isə peyğəmbərin yoluna tökərdi. Dikan atardı və s. Bir neçə gün peyğəmbərimiz bunu görmədikdə məscid əhlindən, sahabelərdən soruşur ki: "Axı hər gün bir nəfər qadın mənim yolma zibil atardı, natəmiz nələr isə tulluyardı. Amma bir neçə gündür mən onu görmürəm." Sahabelərdən biri: "Ya Rasulullah, Bir neçə gündür o yahudi qadın xəstələnib, yatağa düşüb, naxoşlayıb. Peyğəmbərimiz səhabələrlə birlikdə məsciddən çıxarkən həmin o yahudi qadının görüşünə, iadətinə, onun ziyarətinə gəlir və yahudi qadın peyğəmbərimizi gördükdə çox xəcalət çəkir. Və Ya Rasulullah, ey Allahın rəsulu, Mən sənə nələr etdim, amma bunun qarşılığında sən mənə necə əxlaqi davranışlar tərnnüm etdin, göstərdin deyə. Baxın, peyğəmbərimizin bir gözəl əxlaqi davranışı məs o yataqda olan Yahudi qadının İslamı qəbul etməsinə, müsəlman olaraq və günün sonunda dünyasını müsəlman şəklində dəyişməsinə səbəb oldu. O səbəbdən əziz tamaşaçılar, çalışaq İslamı gözəl yaşayıb və gözəl təqdim edə bilək. İslam gözəllikdən başqa bir şey deyil. Çalışaq bu əxlaqi göstərişlərə riayət eləyərək eşittiklərimizi və bildiklərimizi əməli cəhətdən öz həyatımızda, öz yaşayışımızda tətbiq edərək Allahın razı qaldığı bəndələrindən olaq. Çünki bu əxlaqi keyfiyyətlə insan gününü qiymətləndirib, dəyərləndirə bilər. Məs bu mübarək Ramazan ayında rəhmətlə, bərəcətlə, məğfirətlə dolu olan bir ay, məs Allahın bizlərin ruhi cəhətdən saflaşmasına və ruhi baxımdan parlaşmasına vəsiilə olan bir aydır deyə bu ayda da həm danışığımızda, həm baxışımızda, biz bütün bədən orqanlarımızda biz əxlaqi keyfiyyətləri, normativləri qoruyub saxlayaq. Allahdan diləyək, Allah bu ayda tutduğumuz orucuları qəbul olunmuş oruclardan qərar versin və bizi bu ayda nazil olan bütün savab və xeyirlərdən faydalanan və bu savab və xeyirdən nəticə çıxaran bəndələrimizdən qərar versin. Amin. Ya Rabbel Alamin. Assalamu alaykum wa rahmatullah wa barakatuh.